Xatırladım qardaşlar, daim yəni xatırlanası və vacib olan məsələlərdən biri, hansı ki vallahi bu gün ən unudulan məsələlərdəndir. Bu gün ən unudulan məsələlərdən yəni Allah Taala'nın bizlərə verdiyi əmin amanlıq nemətidir. Allah Taala bizlərə verdiyi əmin amanlıq neməti. Allah Taala İbrahim əleyhissalam haqqında buyurur ki: "Və iz qala İbrahimu Rabbi cəal hədə bələdə əminən varzuq əhləhu minəs-səmarat." O zaman İbrahim əleyhissalam buyurdu ki: "Ya Rabbim, bizim bu ölkəni əmin amanlıq et və onun əhlinə bol-bol nemətlər ver." Alimlər deyir ki, İbrahim əleyhissalam bol-bol nemətlərdən qabaq əmin amanlıq istədi. Rabbi cəal hədə bələdə əminən. Sonra deyir, varzuq əhləhu minəs-səmarat. Birinci əmin amanlıq istəyir. Vallahi o yerdəki əmin amanlıq yoxdur. Artıq o həyat, o yer fəsadlaşacaq. O yer mütləq fəsadlaşılmalıdır. Yəni indiki vaxtda ən böyük nemətlərdən biri insanın əmin aman olmasıdır. Öz həyatında. Öz həyatında əmin aman olmasıdır. Yəni insan rahat namaz qıla bilir. Rahat şəhadətini deyir, rahat namaz qılır, rahat zəkatını verir. Yəni kim mane olur sənə gəlib zəkatı çıxartmağa qoymur? Mane olan var qardaşlar? Yoxdur. Kim mane olur sənə Ramazan ayını tuta bilmirsən oruc? Mane olan var yoxdur. Əksinə şərait düzəldənlər var. Kim mane olur sənə həcc edə bilmirsən? İmkanı var həcc edirsən, heç kim mane olmur sənə. Yəni bu dövlət ona görə İslamın 5 şərtini icra olunur deyə yəni elhamdülillah yəni bizdən əmin amanlıqdır. Kim ki başqa şeylər axtarır, kim ki başqa şeylər axtarır, yəni əmin amanlıqın əksini nəsə görübsə, nəsə tapırsa, o artıq yəni həlak olan insandır. Ona görə Allah Taala bu nemət barəsində soruşacaq bizdən qardaşlar. Bu nemət barəsində soruşulacaq. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Mən asbaha minkum fi sirbihi əminən." Kim öz yaşayışında, yəni öz həyatında sabahlayarsa və əmin olaraq sabahlayarsa, "Əv muafən fi cəsədihi." Və ya cəsədində, yəni sabahlayıb artıq sağlamdır. "Və indəhu qutu yevmihi." Və sabahlayıb həmin günlük yeməyi var. Kim bu cür olarsa, kim bu sabahla sabahlayarsa deyir, "Fəkənnəmə hizət ləhu dünya." Sanki ona bütün dünya verilmişdir. Sanki ona bütün dünya verilmiş. Yəni bu hədis bizə öyrədir qardaşlar. Yəni kim ki sabahlayanda yaşayışından əmin olarsa, kim səhər-səhər qalxanda övladı, evi, ailəsi barəsində sıxıntıdadır. Heç kim, əmin hamımız. Yəni kim səhər-səhər qalxanda onun səhər günlük yeməyi olmur. Vallahi içimizdən eləmiz var ki, həftəlik var. İçimizdən eləmiz var ki, illik ərzağı hazırdır. Yəni bu əslində Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kimdə bu olarsa artıq elə bir bütün dünya nemətləri verilmişdir ona. Və ya Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Mən lə yəşkurin nəz, lə yəşkurillah." Allah Taala şükür etməyən, daha doğrusu insanlara şükür etməyən Allah Taala şükür etməz. Yəni baxın, yəni 50 il bundan qabaqki olan yaşayışa 60-70 il. Vallahi yəni indi nə qədər sərvətlər, nə qədər nemətlər Allah Taala bizim ölkəyə verib. Nə qədər ölkələr var ki, yəni bizim yəni bizdə olan sərvətlər, bizdə olan nemətlərdən qafil idilər və arzusundadılar. Və Allah Taala bizə bunu istəmədən verib. Hər birimiz şahid. Kim danırsa o insan nankordur. Kim danırsa o insan nankordur. Bizdə hər cür nemətlər verib. Lakin kimdir bu nemətlərə səbəb qardaşlar? Səbəb. Dövlətimizdir. Səbəb. Verən Allahdır. Səbəb dövlətimizdir, hakimimizdir. Əslində səbəb dövlətimizdir, hakimimizdir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim sizə bir yaxşılıq edərsə, onun yaxşılığının əvəzini verin. Fə illəm təcidu mə tukafiunəhu, əvəz verəcək bir şey tapmasaz, nəyir deyir onda Peyğəmbər sallallahu əleyhi və səlləm? Fəlüsni aleyhi, dua edin deyir onun üçün. Fədiu ləhu deyir, dua edin onun üçün. Kim belə edərsə deyir artıq, əvəzini vermiş olar deyir. Yəni bu bizə sünnənə öyrənilib ki, kim sənə yaxşılıq edirsə, sən onun yaxşılığın əvəzini ödəməlisən ona. Hətta əvəzini əvəz-əvəz verə bilməsən belə, sən onun üçün dua eləməlisən. Yəni bu qədər yaxşılıqların bizə gəlməsinə səbəb dövlətimizdir qardaşlar. O insanlar da hansı ki ediblər. Yəni hansı ki səbəbdirlər buna. Ona görə insan yəni aqil olmalıdır. Yəni bu heç də yaltaqlıq deyil. Yəni bu heç kimə yaltaqlanmaq deyil. Bu Peyğəmbər sallallahu əleyhi və səlləm hədisi icra eləməkdir. Şeyxlərdə bir danışır deyir, Şeyx İbn Baz rahimehullah samolyotda olanda biri tanıyır orada onu. Şeyxi tanıyır və çıxardır şeyxinə hədiyyə verir. Sevindiyindən. Nəsə yəni hədiyyə verib.
Və Şeyx İbn Rahim ola kör, heç nə olmur. Heç nəyi. Və yanında şagirdlərindən qoluna saatını alıb verir ona. Saatını. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm hədisini icra edirdi. Kimsə bir yaxşılıq edərsə, yəni hədiyyəni vermək sünnədir. Yəni kimsə hədiyyə eləyirsə, onu hədiyyəni hədiyyə ilə qarşılamaq. Yəni o icra edirdi. Yəni sünnəni icra eləmək yatağlı sayılmır əslində. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, insanlara təşəkkür etməyən Allah Taala'ya təşəkkür etməyəcək. Başqa isə buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm aza şükür etməyə çox etməyəcək deyir. Yəni az əlimdədir. Lap bu azdır bizim üçün misal üçün. Nemət, hansımız qardaşlar gecə hansımız misal üçün maşını işdə vəziyyətdə qoyub gedəndə narahat oluruq? Əminamallıq sayılmır? Əminamallıqdır. Hansımız bəsaqqalla və isballa şəhərə çıxanda narahat oluruq? Əminamallıqdır. Hansımız gecə yatanda narahat hissini atırıq? Bu əminamallıqdır qardaşlar. Əminamallıq başqa cür olmur. Əminamallığı Allah Taala nəsib edib, lakin səbəb olan insanlar var. Və bəzi insanlar görürsən Allah Taala İsa əleyhissalam sonu belə danışanda elə bilirlər ki, yaltaqlıqdır. Yaltaqlıq deyil qardaşlar. Bu əslində sünnəni tətbiq eləməkdir. Kim minnətsə olmayaraq yaxşılığa səbəb olubsa, sən onun mükafatını yaxşılıqla verməlisən. Verə bilmirsənsə, fə illəm təcidu öyrədi Peyğəmbər sallallahu əleyhi və səlləm. Tapmasaz, fə yusnə aleyhi. Fəd'u lahu deyir. Dua edin onun üçün. Və misal üçün o verilən şey zikr elə, xatırla. Gizlətmək küfürdür, zikr etmək nemətdir. Ona görə Allah Taala buyurur ki, ayəsində Allah Taala nemətlərini zikr edin, xatırlayın. Və insan bəzi miskinlər, miskin insanlar Allah Taala nemətlərini xatırlamaq əvəzinə pis-pis əməlləri xatırlayırlar. Görmürsənmi falan yerdə falan şey edirlər, falan yerdə falan şey edirlər. 100 dənə yaxşılığı qoyub 2 dənə pisliyini danışır. İmam Əhməd rahimehullah buyurur ki, rahimehullah, vacibun aleyyə, vacib edir. Mənim üzərimə deyir, sultan üçün tövfiq, müvəffəqiyyət istəmək mənim üzərimə vacib edir. Vacib edir, vacibun aleyyə, vallahi. İmam Əhmədin vaxtında olan hakim, muhtac elə ehtiqadındaydı. Kimsə deyə bilməz ki, 100% mömin olsun ki, mən ona itaat edeyim. İmam Əhmədi salırdı zindana. Vururdu, döyürdü, söyürdü. Etmədiyi zülümlər qalmamışdı. Rahimahullah bununla yanaşı deyirdi ki, fəvacibuna aleyyə. Mənim üzərimə vacibdir ki, sultan üçün dua eləyim. Vacib sayırdı. Ona görə sələflərdən deyən var ki, kim ki hakim üçün dua eləmir, xavaricdir. Dua eləmir. Otumusan dua eləmirsən evdə. Xavaricdir. Çünki Allah təbarəkə və təalə və Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsinə baxanda görürük ki, Allah Taala əmr edib bizə ki, hakim üçün dua eləyək. Hakim üçün dua eləmək. Ona görə İmam Bərbəhari rahimehullah buyurur, kim ki görsən ki, o kişi ki hakim lehinə dua eləyib, bilir ki, sünnə əhlidir. Sünnədir, əhli sünnədir bu adam. Bilir ki, kimi ki görsən ki, əleyhinə dua eləyib, bilir ki, hava əhlidir. Sahibi hava. Yəni hava əhlidir insan hakim əleyhinə yəni dua eləyir Allahdan. Ona görə insan bəzən görürsən, yenə qeyd edəm qardaşlar, bəzi miskinlər yəni elə başa düşürlər ki, bu yaltaqlıqdır. Bu yaltaqlıq deyil. Sünnədə 50-yə yaxın hədis var. 50-yə yaxın hədis bu babda hakimə itaat etmək haqqında, çıxmamaq haqqında. Peyğəmbər sallallahu əleyhi və səlləm öyrədib ki, sizə zülm etsə, sizi vursa, sizi döysə, sizi malınızı əlin bizə edirlər elə, etmirlər heç elə. Heç kim sənin evdə malını əlindən almır. Hətta bu olsa belə, deyib ki, mitinq elə, çıx, yox deyib, fəliyas bir. Səbir elə deyib Peyğəmbər sallallahu aleyhi ve səlləm. Əlazını öyrədib bizə. Başqa yol qoymayıb bizə Peyğəmbər sallallahu aleyhi ve səlləm. Ona görə bu çox mühümdür, qardaşlar. Yəni, bunu qeyd edirəm ki, yəni bu mütləq bizdə ehtiqat kimi əkilməlidir. Ehtiqat kimi, dirək kimi öyrənməliyik bunu. Yəni, dirək qayda kimi öyrənməliyik ki, yəni insan heç vaxtı nankörlük etməməlidir. Allah Taala əminamallıq neməti haqqında soruşacaq bizdən. Allah Taala əminamallıq neməti haqqında soruşacaq. İxlasla.com saytı tərəfindən təqdim olundu.